Sure-i Ahzab'dan bir ayə oxuyuram sizə. Və mən istəyirəm siz bir xanım olaraq, nəinki bir dinçi və ya ateist, bir insan və qadın olaraq fikrinizi deyin. Bu məsələdə reform lazımdır ya, yox? Ayə 50-dir, Sure-i Ahzab'dır. Ayə 50, hər kəsində əlində Quranı var, otursun, açsın, deməsinlər ki, bu internetdəndir, oradandır, buradandır. Mən kompüterdən oxuyuram, ona görə ki, rahatı buradadır, böyüdüb, gözüm də zəifləyib, burada nəzə oxuya bilirəm. Hər kəs Sure-i Ahzab ayə 20-dən başlasın, hamısını oxusun, amma mən 50-də istəyirəm, 50-ni oxuyam. Nümrə 50. Həzrəti Peyğəmbərə ayə gəlibdir. Həzrəti Peyğəmbərin neçədən arvadı ola bilər? O ayəd. Yazır, ey Peyğəmbər. Mən türkçəsini oxuyuram, Anadolu türkçəsidir. Farsını da oxuya bilərdim. Bunu oxuyuram ki, siz, yəni farsı bilməyənlər də bilsinlər. Yazır, ayə 50, 50-ci ayə düz olduğu kimi oxuyuram. Ey Peyğəmbər, biz sənə mehrlərini verdiyin eşlərini, yəni mehriyələrini verdiyin xanımlarını, qadınlarını Allahın sənə qənimət olaraq verdiklərindən əlinin altında bulunan qadınları, yəni savaşda qadın uduzanların qadınları müsəlmanlara halal idi. O qadınların adını qoydular qənimət. Mən onu deyim ki, o deyir ki, Allahın sənə qənimət olaraq verdiklərindən əlinin altında bulunan qadınları, buradan oldu iki qrup. Bir Peyğəmbərin öz qadınları, bir Peyğəmbərin qənimət olaraq əlinə düşən kafərlərin qadınları, onunla qoyublar Allahın boynuna, güya Allah verib onlara, amma budur da. Səninlə bərabər hicrət edən, hicrət bilirsiniz, Məkkə, Mədinə arasında, səninlə bərabər hicrət edən, amcanın qızları, yəni əmüvün qızları, xalalarının qızları, dayının, dayıvın qızları və teyziyə, bibilərinin, teyziyələrinin, bibilərinin qızlarını sənə halal qıldıq. Ayrıca digər möminlərə deyil də sənə xas olmaq üzrə mehrisiz, yəni mehriyəsiz, mehrisiz olaraq kəndini, yəni özünü Peyğəmbərə bağışlayan, Peyğəmbərin kəndisini, yəni özünü nikahlamaq istədiyi, Peyğəmbərin də kəndisini, Peyğəmbərin də özünün istədiyi, nikahlamaq istədiyi hər hansı bir möminin qadını da sənə halal qıldıq. Möminlər, möminlərə eşləri, yəni xanımları, qadınları, möminlərə qadınları və sahib olduqları cariyələri haqqında fərz qıldığımız şeyləri əlbəttə bilməkdəyiz. Bütün bunlar sənə hər hansı bir zorluq olmaması içindir. Allah çox bağışlayıcıdır, çox mərhəmət edicidir. Mən ayəni əvvəldən axirə Quran-ı Kərimdən oxudum. Mən bir müsəlmanım. Mən deyirəm, ola bilsin ki, o zaman savaş zamanı idi, bu iş doğru idi. Mən demirəm, doğru idi, yanlış idi. Deyirəm, ola bilsin ki, o zaman belə idi. 21-ci əsrdə, mən deyirəm, 21-ci əsrdə əvvəla Bərdə qənimət tutmaq insansızlıqdır. Biri ilə savaşdın, onun arvadının günahı yoxdur. Biri ilə savaşdın, onu öldürdün, arvadı sənin ola bilməz. Harda yazır, yazsın. Mən bir müsəlman olaraq buna etirazım var. İkinci, necə ola bilər ki, bir adamın həm öz arvadları, həm qənimət qılıb tapdığı arvadlar, bacısı, xalasının qızları, dayısının qızları, əmisinin qızları, möminlərin ayrı möminlərin bəzilərinin arvadları istəsələr özlərini versinlər, halal olsun. Bu nədir? Bu çox-çox bağışlayın.
Mən çox bir müsəlman olaraq deyim ki, bu pozğunluqdur. Bugünkü dünyada, o günkü dünyadan mən danışmıram. Kimsə məni ayrı mənada sözümü təfsir eləməsin. Mən deyirəm, bugünkü dünyada, bugünkü bu 21-ci əsrdə bu iş pozğunluqdur. Siz bir qadın olaraq fikriniz nədir? Siz deyin görək ki, yenə deyirəm, xahiş edirəm, siz bir dinin tərəfdarı və ya düşmanı kimi danışmayın. Qadın olaraq hər kəs bu sualı özündən soruşsun. Necə ola bilər biz bir dinə inanırıq ki, onun bu qismətini də qəbul eləyək? Ayə bu qisməti qəbul eləyirik, ya bu qisməti indi qəbul eləmirik. O dünya, o zamandan işimiz o. İndidən danışırıq. Olan olub, keçən gedib, keçibdir. Biz indidən danışırıq. Keçənlərdə Şah İsmail bizim böyük şahımız da baş kəsibdir. Amma biz bugün baş kəsmənin tərəfdarı deyilik. Şah İsmail Səfəvi şahından danışırıq. Yəni, Türkün şahını misal vururam ki, daha deməsinlər. Yəni, İsa'nın da, Musa'nın da dininin içində reform gəlib özünü qutarıbdı. Bizimkilərdə mollalar bir tabu yaradıblar ki, bunlar müzakirə olunmaz. Mən deyirəm, müzakirə oluna bilər. Mən müsəlmanım, onun müzakirə olmasının tərəfdarıyam. Amma siz bir qadın olaraq fikrinizi deyin, lütfən. Bilirsiniz, mən istəyərdim ki, bir qadın cinsi nöqteyi nəzərindən deyil, bir insan nöqteyi nəzərindən bir yanaşma göstərəm burada. Ümumiyyətlə, o silah sözü ki, işlətdiniz, hansı ki, Avropada bildiyimiz kimi Lüterlə bağlı başlayan bir islahat oldu və bugünkü Avropanın bu dini dünya görüşü məhz bu hadisəyə borçludur. Və o islahatın nəticəsi bugün Avropada özünü məhz dinə münasibətdə də açıq şəkildə göstərir ki, çox təəssüflər olsun ki, İslamda bu elə bir islahat olmadı və nəinki olması gözlənilir. Hələ ki, bu terror hadisələri, digər başqa hadisələr də ifadə edir ki, yaxın 10 illiklərdə də islahatın özündən danışmaq belə mürtədlik kimi görsənəcək, kafirlik kimi görsənəcək. Yenə də qayıdıram əvvəlki sözümə ki, insanı olaraq hələ əvvəlcə buna münasibət bildirmək istəyirəm. Ümumiyyətlə, bu neçə yüz il bundan qabaq yaradılmış olan bu din aktuallığını bugün baxımından bütünlüklə itirmiş hesab edirəm. Yəni, təkcə burada cinsi ayrı seçkilik qoyulmur. Yəni, qadınla kişi arasında uçurum səviyyəsində ayrı seçkilik özünü göstərmir. Eyni zamanda burada düşüncə baxımından insanlara fərq qoyulur. Yəni, inananlarla, inanmayanlar, kafirlərlə, kafir adlandırılaraq, mürtəd adlandırılaraq və yaxud qeyri-islamçı adlandırılaraq, zındıq adlandırılaraq və digər başqa aşağılayıcı adlarla əksildilərək o ayrımçılığı görürük. Əlavə olaraq burada irqi baxımından da biz eyni zamanda bugünün demokratik tələblərinə cavab verməyən məqamlara rast gəlirik. Məsələn, orada belə bir, Qəzzalidə belə bir hədis var. O, səhih hədislərdən bilirsiniz ki, biridir Qəzzalin yazdıqları. Bəli. Orada belə bir hədis var ki, elə deməli, deyirlər. Hə, ki, yəni, hətta doğan qadın, qadının əsas, bilirsiniz ki, bu İslamda qadın bir doğum fabriki kimi düşünülür və bu doğan qadınla, dünyaya uşaq gətirən qadınla, gətirməyən qadın arasında fərq qoyulur və deyir ki, dünyaya uşaq gətirməyən qadın, doğmaq qabiliyyəti olmayan qadın hətta bir həbəşdən də pisdir. Yəni, bir həbəş, bir qara zənci qadın ondan yaxşıdır. Yəni, buradan görünür ki, burada irqi olaraq da insanlar eyni götürülmür, inanc baxımından insanlar eyni götürülmür, cins olaraq eyni götürülmür və hətta mülkiyyət baxımından da bu müşahidə edəcəyik. Məsələn, deyək ki, Allah istənilən insanların ruhisini bol eləyir, istənilən insanların ruhisini kəsir. Yəni, insanların əvvəlcədən varlı kasıb olması da Allahın hökmünün olan bir hadisədir. Yəni, insanla bağlı bütün məqamlara baxsaq, baxıb görəcəyik ki, o demokratik, bugünkü dünyanın demokratik tələblərindən qat-qat aşağıdır, köhnəlib cavab vermir. Və yenidən indi qayıdıram, insan deyil, tam qadın nöqteyi nəzərindən məsələyə baxmaq. Bəli, deməli, qadın nöqteyi nəzərindən yanaşdıqda bura, o dövrün tələblərini siz dediniz ki, bəlkə də uyğunuyorlardı, amma mən başqa bir məsələni də ortaya gətirmək istəyirəm. Necə ola bilir ki, bir tərəfdən deyirlər ki, Məhəmməd Peyğəmbərin İslam gətirməsi ilə
qadınları xilas elədilər. Yəni güya ki o dövrdə qız uşaqlarını torpağa basdırırdılar. O yalan idi. Əgər, o bilirsiniz əlbəttə, niyə yalandı? Çünki Məhəmmədin özünün Həzrət Peyğəmbərin özünün anası var, xanımı var. Həzrət Əlinin anası. Yəni, necə ola bilər? Belə bir şey yox. Yalan söz. Demək istədim budur ki, o qədər bu xüsusilə bu Avropada feminist hərəkətlərdən sonra o qədər bura qadını İslamın nöqteyi nəzərdən ucaldan yalançı şeylər gətiriblər ki, güya ki İslamdan sonra qadın ucaldıldı. Mən bunu tamamilə əksini ifadə edən şeylər deyə bilərəm. Məsələn, ən azı baxaq görək. İslama qədər, yəni Məhəmməd Peyğəmbərin İslamı tam yaydığı bir dövrə qədər qadın elə Xədicənin simasına baxıb görək ki, nə qədər böyük azadlıqlara malik idi. Xədicə yaşlı bir qadın idi. Bir neçə dəfə ailə qurmuşdu. Tacir idi. Hələ getmişdi, uşaqları idi. Ticarətlə məşğul olacaq qədər sosial həyatda özünü təsdiq eləmiş bir xanım idi. Əlavə olaraq da İslamdan sonrakı vəziyyətin əksinə olaraq özü elçi gedə biləcək qədər bilirsiniz ki, o özü elçi göndərib. Azad düşüncəyə malik idi, azad hərəkətə və müəyyən bir mövqeyə sahib olan bir xanım idi və əlavə olaraq da özündən kiçik olan bir insana, cavan oğlana, subay oğlana bir elçi göndərmişdi. Və deyim ki, sizə yəni bu baxımdan ki, deyirlər ki, güya ki, cahiliyyə dövründə qadınlar daha aşağı səviyyə idi və İslam gəldiyindən sonra İslam qadınlar azadlıq gətirdi. Biz bunun tam əksini görürük. Əksinə, məhz İslam dininin gəlişindən sonra qadınlar demək olar ki, şərq ölkələrində, İslamın yayıldığı yerlərdə, xüsusilə türk xalqlarının yaşadığı yerlərdə demək olar ki, eniş nöqtəsinə çatdı. Təsadüfü deyil ki, deyəsən verilişlərin birində də biz bu barədə danışmışdıq, türk qadınlarından əlaqədar bir veriliş idi. O zaman mən kiçik bir araşdırmalar elədim və dəhşətə gəldim ki, təsəvvürün ki, 15-ci əsrə qədər, yəni İslamın tam oturduğu bir dövrə qədər artıq türk xanımları elə bir mövqeydə idi ki, hətta bu o mövqeyə biz bu gündə belə o zirvəyə baxmış kimi yuxarıdan aşağı, aşağıdan yuxarı baxırıq. Yəni o elə bir dərəcədə idi. Amma 15-ci əsrdən sonra bütün İslam oturdu və türk xanımlarının, türk xalqlarında o qadına olan münasibətin tam əksini gördük və qadınların, xanımların kişilərlə müqayisədə tamamilə aşağılandığını gördük və Quran bununla bağlı, eləcə də hədislər bununla bağlı ayələrlə doludur. Bir tərəfdən, məsələn, qadın ailədə ikinci dərəcəli olması, ərini bir neçə qadınla paylaması, paylaşması, qadının sosial cəmiyyətdə şahidliyinin kişilərlə müqayisədə iki dəfə aşağı olması, qadının miras haqqının yenə də kişilərlə müqayisədə evin uşağının aşağı olması, qadının boşanma hüququnun kişilə müqayisədə olmaması, onlarla bu cür sayda sadalama olar ki, bütünlüklə biz bunun deməli İslamdan sonra tamamilə qadının əleyhinə çevrilmiş olduğunu görür. Və çox maraqlıdır ki, elə kifayətdir Quranı diqqətlə oxuyasan, görəcəksən ki, bütünlüklə bu cənnətin özü kişilərə hesablanmış bir məqamdır. Deməli, qadın təsəvvür edin ki, bu dünyada ərini bir neçə xanımla paylaşmış olur. Yəni, rəsmi olaraq 4-ə qədər, amma Məhəmməd Peyğəmbərin simasında bu 12-yə qədər yüksəlmişdir. 12-də, 45-i keçibdir. Əslində çoxdur, amma rəsmi olaraq da belə verilmiş. Azaltmayın lütfən, bəli. Hələ daha dəhşətli bir tərəfini demək istəyirəm ki, 52 yaşında, 9 yaşında uşağınla bir uşağı özünə arvad eləməsini mən tərəfinə gətirmirəm ki, nə qədər aktuallığını itirmiş bir dindir. Bəli. Yəni, tək elə qadına münasibəti götürüb biz vərəqləsək, hələ mən yenə deyirəm, onun da dini baxımdan, irqi baxımdan, inanc baxımından, sonra cinsi baxımdan tərəflərini mən demirəm. Elə sırf qadına münasibətini bugün götürüb diqqətlə araşdırsa, baxıb görəcək ki, bu nə qədər aktuallığını itirmiş və nə qədər islahatlar aparılmasına zəruri ehtiyacı olan bir dindir.